Xəzərlə Ankaran görüşündə hesabı 2-0-dır. Xatalaq gəldi 9-cu dəqiqədə Ruslan Qurbanov penaltidən. Bir qədər sonra isə Araz Abdullayev komandanın kapitanı fərqlənir və indi Ailsa 3-cü qolu vurmağa. Qarşıda qalıb. Güc zərbəsi yerinə yetirildi. Cəlb meydançasının önündə gedən ötürmə. Hücum qapanmayıb. Hüseyin Seyidov. Qarşısında bir futbolçu var. İrəliyə baxır, ötürməsini eləyir. Ofsayt yoxdur. Hücum davam eləyir. Cəlb meydançası istiqamətində ötürmə. Ancaq Flamenkonun baş zərbəsi alınmır. Top bir qədər yuxarı. Qapanı geri oynayır. Hüseyin Seyidov 2 metrəcək topu. Sərtan Taşqın hücuma yaxşı qoşulub. Ancaq top ona çatmır. Son anda. Müller, Kural Qurbatov topu özündə saxlayıb. Ramosona qarşı mübarizə aparır. Kural ötürməsini də eləyir Orxan Səfiyarovlu istiqamətində. Ancaq müdafiə Ləngaran indi hücumdadır. Sol cinahdan bu hücum təşkil edilir. Və fikir edir. Bu barədə bir qədər sonra Ailton topu uzaqlaşdırdı. Nefkidən fərqli olaraq Xəzər Ləngaranın hücum zamanı həm daha doğrusu topu uzaqlaşdırır. Bu da ondan xəbər verir ki, Jairo böyük ehtimalla səhvə yol verməkdən qorxur. Çünki artıq neçənci dəfəli dəfələrlə görmüşük ki, bəzi oyunlarda Jairo komandı. Bir qədər də geriyə verə bilsəydi, zərbə mövqeyinə çıxaracaq idi komanda yoldaşlarına. Asim Mirili. Xəzərlənkəran Mirili. Çətin vəziyyətdə olmasın. Do. 4-cü dəqiqədə bir benzədir. Ricardinho. Növbəsi top zərbə meydançasında. Ailton topda birinciydi. Məhəmməd Nizəkayov. Görək bu dəfə necə olacaq? Yevanoviç onu ötürməsi, təmkin Xəlizadə sol canta qapı qarşısı ötürür topu və növbəti təhlükə yarana bilərdi. Neçin cər meydançasında Nicat Qurbanov. Nə oyun dayanıb ikisə də, nə... Yevanoviç indi son canta qapı qarşısı ötürmə və... Ayıl burada. Ayıl can topu uzaqlaşdırmasaydı artıq. Da qeyd edim ki, qapı istiqamətində vurulan zərbələrin sayında belə Xəzər Ləngaranın üstünlüyü var. Bəli, təəccüblənməyin, Azərbaycan. Nefşi presingi davam edir, Qəbələ çıxmaqla bir qədər çətinlik çəkir. Dinyov topu itirir. Ailtona qarşı qaydanı pozmuşdu. Cərbi meydançasına gəlib Dinyov. Və şu Dinyov indi təhlükədə uzaqlaşacaqmı? Yox, rəngidir Ailton. Aniyete'nin değişikliği təxirə salındı o penaltidən sonra ve... Oldu. Aldı ki bu grup heç Rusya'nın birinci dəftəsində də mübarizə aparmır. Ama baş məhsisi aldı sanılır. Karpindir ama bu heç də hələ hər şey demək deyil. Ailtonun qapı qarşısına ötürməsi. Nur Mütəllimov topu özünü saxlayır. Hələ ki meydana tərk etməyə imkan vermir. Rəhmin ona qarşı mübarizə aparırdı və Ailton da köməyə gəldi. İkisi birləşərək görə öyrənmişsəm, deməli deyəcəyim sözlər ondan ibarət ki, hazırda Qarabağın hücumu gedir, ancaq qoldan dərhal sonra Əsgər Abdullayev artıq topu götürəcək. Donilo ən azı küm zərbəsi qazanmaq olar. Out qazanır Donilo. Futbolçular tam komanda olaraq pəsə geləyə bilmirlər. Müdafiədən çıxdı Span Krişka Rəşad Sadiqova. Sağcı rəhsə qismat alıyıb. Alıyıbdır bu bəli. Yəni zaten. Əlavə olunmuş bir dəqiqə başladı. Bobic var. Ayrton Silva. Alınmadı bəndi. Sun Brighton əkiki bölməsi tamamlaşılar. Emin Mehdiyev. Bir dəqiqə geçir. Emin ödü zərbə indirmə qərarına gəlləmə gecikdi. Pozulur. Qarşısındakı 4 oyunda isə ilk qarşılaşmada Nefçi Baksel Arenada 4 çox
qapaqsız qolla Azalı üstələmişdi. Daha sonra 2 oyun ardıcıllıqda keçildi. Əvvəlcə Azal 2-1 qalib gəldi. Daha sonra 1-0 hesabı, 0-1 hesabı ilə Məhəllənin tərəfindədir. Quruli solucaqda Emin Kramosla mübarizədən, daha doğrusu Kamal Qurbanovla mübarizədən qalib ayrıldı. Geri versiyası Şəmsəddin. Oyun daha çox cərim. Ürfan Abbasov. Samir Zərgərovla oynamaq istədi. Meranda Samir Əliyev ona şans vermiyordu ama çünkü yer tutacak. Bu fikri tamamlayacak bu hücumdan sonra Sərin 19 yaşında borcuna bağlı verildi ve Rəşad Abdullayev sağladı. Gerçinin topu keçir, yaxşı oynadılar. Düşündüler ki Reynaldo topu ödürülecek. Mentero spirit futbolcu anladı. Hayal oturma Ayodun yerinde. Müəyyən çətinlikler yaradırlar. Reynaldo sol cinahtan ama karşı məqsəd. Demek Reynaldo ötürməsi Ayodun yerinde. İkinci defa artıq Reynaldo bu Reynaldo ötürməsi. Buraya bir topluş var Golli'ye. Golli uzar dinəyə doğru. Ayodun imkan vermeyecek topu keçmektedir. Burası oradan verildi. Ramos Kuraş tutur. Dinleyim. Neyimin pası Ayodun yerinde. Richard biraz geri çekti. Müdafiədə boşluq yarandı. Diqqətli olmaq lazımdır. Qapı qarşısına ötürmə. Və gəlməyə daçılsan. Milos Qadılov için ötürməsi. Ayılsın səhvini düzəltdi. Osman Qurbanov çatır topa. Mladə sindir. Sağ cinahdan təhlükəli hücum qurmağa çalışır. Ancaq vaxtında Ayılsın. Topu. Richard Tarr, Reynaldo, Reynaldo iki futbolcu arasında kaçır. Onları anladı. Ötürme nedir? Ayaltın aynı oyun var idi yok. Hadi böyle göründü. Hakim sustu. Oyun devam ediyiz. Serhat Abdullayev. Evet, Teles'e yaptırması Ruslan Teles. Bedavi. Ayaltın topu alır Bedavi'den. Ruslan Kurbanov sağ taraftan. Ha. Aynı yerde ama Ayaltın özü. Zerbe. 10 dəqiqə yaxındır ki Qarabağ çox sakit tərzdə ümumiyyətlə Qarabağın məşqçilər korpusu hələ ki sakit tərzdə deyirlər və komandasını geri çəkilməyə səsləyirlər Qarabağın. Bəli, çəkilirlər. Təşəkkürlər Səbra. Təşəkkürlər Səbra. Bu bölgəyindən qol vuruldu dərhal məşqçinin qapısına. Düzdən əvvədə Qarabağın qapısı neçə tərəfində. Ertan Cemal Taçası daveri olur. Ayaltını keçir. Yok Ayaltın imkan var Tapur. Ertan'dan çok büyük skoru yükseliyle oynuyor. Efkin futbolcular bu dengelerde gol tesisini gösterir elbette. Beləcə şərh olunacaq. Ayıltan. Cərimə meydançasına yüksəlir orada. Başlı zərbə qol. Qol rakibi idi Araz Abdullayev. Sonuncu dəfə onun başlı qol vurduğunu xatırlamıram. 1-2 oldu hesab. 60-cı dəqiqədə Neftçi erkən. Hər halda qol yaxalamağa bacarır ikinci hissənin əvvəlində və ümidlənir bir qədər. Bərabərləşdirmək üçün artıq yarım saat vaxtı var. Nefsinin müdafiəçiləri sayıqdılar. Araz Abdullayev irəli baxır. Həmşəki kimi aldadıcı fəndlər. Ötürməsini eləyir. Hücum davam eləyəcək. Aniyete sol cinahla oynayır. Nefsinin hücumu. Nefsi bu dəfə bir şansdır. Ayıltov ötürməsini etdi. Ruslan Qurbanov da alınmadı. Araz Abdullayev. Araz zərbə vura bilər. Araz 2-0. Nefsi 64-cü dəqiqədə. İkinci dəfə Qəzərdən kənar qapıda yol tapır. Araz Abdullayev. Topu qəbul elədi. Fənd işlətdi və ikinci dəfə
Qarabağlı futbolçu Rüfət Məhməd oyundan kənar vəziyyətdə idi və ilkçi başlayır hücumda. Yenidən Cavid İmamverdiyev. Ayrton oradan açılır. Cavid əlbəttə onu görür. Ötürməni. Ayrton. Görək ötürməni verəcək, verir. Çox sürəti gəldi. Rəhmət. Son iki maçda ikinci qolunu vurur. Bu dəfə cərimə meydançasından bu o qədər gözəl qol olmasadır üstdən. Amma Cavidin ötürməsi əla idi Ayltona. Ayrton ümumiyyətlə Premier Liqanın ən sürətli cinah oyuncularındandır. Yəni bu ölçülməyib amma oyun baxımından görünür. Görünür. Və buna Cem 19-cu dəqiqədə ikinci topu vurur. Hələ ki top Nefti futbolçularında da, amma son anda İlqar Ələkbərov kritik müdaxilə ilə topu alır. Amma hücum növbəsi yenidən Nefçilədir. Ötürmə Ruslan Qurbanov və gol! Ruslan Qurbanov tablodakı rəqəmləri eyniləşdirir. Və azarkeşlərə doğru qaçaraq sevincini bu cür bölüşür. 57-ci dəqiqədə Ruslan Qurbanov Nefçinin bərabərlik olma imza. Nefçisi Anyeta topun arxasındadır. Topu cərimə meydançasında məhz Anyeta göndərir. İzləyin, baxın, baş dərbəsi və top az dəqiqlə yandan. Rəhman Aciyev sağ cinahlı oynuyor. Elşən Abdullayevdir bu. Elşən Abdullayev uzaq bizdə kim var? Ayrton başlar zərbə. Top qapının yanından keçir. Əla hücum. Vurmaq üçün imkan vermirlər, ancaq top ona çatdı, özündə saxlayıb. Zərbəsi olacağımı qarşısına alırlar. Ayrton onu ötürməsi və son anda Zurab Xizinaşvili. Öflər olur. Kliyev cəlmə idançasında yaxşı oynadı. Anyete qayda pozulmuyub, oynamaq olar. Sol cəhdə Ayltan yenidən topu qəbul edir onun. Daha bir ötürməsi cəlmə idançasında. Və Neçin qolun baş məşqisi və hələ ki meydanın mərkəzində top uğrunda mübarizə gedirdi. Neçin heyətində müəyyən dəyişikliklər var ötən oyunlarla müqayisədə. Bu arada Ruslan Qurbanov, amma Ruslan Qurbanov hazırda. Sol cəhdə Neçin hücumu izləyirik. Ayltan. Ruslan Qurbanov ötürməkdir. Ruslan Qurbanov zərbə vurma imkanı tapmadı. Çox kobud səhvlər yol verirdi. Ramos topu Ayltona ötürdü. Ayltan sol cinahda topladı. Ayltan yaxşı keçdirək futbolçu. Cərbə ilaçasına daxılır. Ayltan qapıya zərbə vuracaq. Ayltan az qola. Qəfəs iki gol vurdu. Əvvəlcə onun zərbə qarşı götürməsi. Dəxtiyar Sultanov qapadı hücumu. Sonra isə ona qarşı qayda pozuldu. Sonra Alca Barı penaltı nöqtəsini göstərdi. Ki, indi dərhal yerlə oynayacaq. Arazan Bulayev. Anyeti, Evüstrüm Ayrton, Cavid İmamverdiyev, yaxşı sahib nə edirsən deyərdi, ilk gol məsələ hesabı açan Cavid İmamverdiyev olmuşdu. Bu arada Nilçinin hücumu sol cinahdan Ayrton, yaxşı keçir rəqibindən, Ayrton üçüncə! Çox yaxşı, Abdullayev mərkəzə oynuyor, yaxşı da pas alındı istəmədən. Əslində, Anyeti düşünmüşdün, daha Ayrton cərmə meydançasına göndərir, kanalistə top çatmadı, Dərlan Quniyev. Gördüyü yolda kanalist sadəcə top bas. Qələr qazanır. Altonu və Jairo Pekənizdən duvaqlı olaraq Əbələ və Nefçinin heyətində. Ayrton sol cünahdan sağa Ruslan Qurbanov indirməyə çalışdı. Topu onu da açdı. Rəhman Aciyev sürət. Ayrton. Anamışırsan qayıtı top. Gördük. Topu ona dəqiq göndərdi. Kauwe alacaq qətlərə cərmə meydançasına daxil olur. Ayrton'la oynayır. Ayrton'ın qapı qarşısında ötürməsi son anda. Arif Daşdəmirov topu uzaqlaşdırır. Əks tədirdə hücum. Yerdən Ayrton. Qarşıdakı futbolçu var. Ayrton özür əlləyir. Ötürməkdə qapı qarşısına. Təhlükəli vəziyyət yarana bilər. Fəhmi Murad Bəyli. Erik Ramos. Rəhman Aciyev. Erik Ramos topu Ayrton ötürür. Ayrton çox qəşəng hərəkətlər amma və Nefçi fərqlənən bir oynamağa alışmış Nefçi üçün əlavə problem yarada bilər. Ruslan Qurbanov Ayrton hücuma qoşulub onun ötürməsindən sonra Fəhmi Murad Bəyli topa çatmır. Bəli isə sağ cinahda Fəhminin mövqeyi boşdur. Ayrton yaxşı oynadı və rəqibinə yaxşı sığdı. Aldı bu şeyləri. Bacarır. Aliyyət cəmiyyətində bir anlıq topla qaldır. Əmin Aciyevin son ayağına zərbəsi top qapının üstündən keçir.
daha hücuma dəstək verə bilər Rəhman Hacıyev. Altan sol çatan Efçi bu qapı qarşısı ötürmə ama bu dəfə də zərbə. Qarşı çox mutluq yox idi Əliyar Ağaya və Əralda bəlkə də oyunu top Neftçi futbolçularında olduğu üçün davam etdirdi. Ayrton rəqibindən çox gözəl sıyrılır, zərbə meydançasına da girir və gözdən zərbəli. Efçi ilə müqayisədə daha Sol cinahdan hücum qurmağa çalışır. Cəlbə meydançasına doğru asım edə biləcəkmi? Özəl keçirir Rahim Əlikovu və hakim etiraz edir. 24-cü dəqiqədə Mutlaq Dirçanın penaltilə vurduğu qolla Azal Lötsürdə daha da məhçili karirasıyla məşğul oldu. Bax, bu məqamda çox maraqlıdır. Neftçi komandası Tərlan Əhmədova doğma komandadır. Bax, deyə Neftçinin adı hesabda üstündür. Mən gəlir ki, bu komanda Azərbaycan çempionatında oynadıqca, Premier Liqada daha çox oynadıqca, Türkiyədə kifayət qədər tərəfdarı olacaq, ən azından Rijaspor tərəfdarları. Deyirdim, görünür də rəhbərliyin olma yollarını ayırmasını və müqavirəni uzatmaq istəməsinin səbəblərindən biri deyiləm. Tamamilə sənlə razıyam, ancaq yeni mövsümlə Neftçi yeni bir siyasətə üstünlük verib, gəncləşdirilmə siyasətinə öz futbolçularına üstünlük verirlər və indi qapıya zərbə olacaqmı? Gözəl bir keçid, Araz Abdullayevın zərbəsi qapçı yerindədir. Ölkəmizin ən sağlı komandalarından biridir, amma 2 illik fasilədən sonra kəfəs yüksək dəstəyə qayıdır və doğma meydanda Neftçi ancaq qələbə haqqında düşünməlidir. Bunun üçün isə hücumun erişən imkan vermədi. Ayrto ilərləyir. Ayrto keçir, o da Braziliyalı Reynaldo kimi, onda texnikası var. Qayda pozuntusu Qara Qarayev tərəfindən. İtirayıldan çatdı. 63 nəfər adını çəkdim. Bəli, 63 nəfər adını çəkdim mən. Qaldı 8 nəfər. Sonunda güman ki, yaxın dəqiqələrdə Ayrton Richard'ı da keçdi. İki futbolcu keçib. Bədavi yıxılır. Ayrton ötürməsi. Şeyç. Buzüstü xəkik. Dəqaq. 5 ilə olur belə, öndən qatırlara atılan təzik var, komanda üzərində itinin durumu da biz bilik ki, bir məralı deyil hal-hazırda komandada maliyyə problemləri yaşadı uzunluqdə, ona görə də təzik var əlbəttə olur. Ayrton, çox qəşəng keçir, futbolçunu keçdi, sol cinahdan ötürmə mütləq, amma orada qalqindir, səlahət yerindədir. Sol cinaha göndərir, Ayrton Silva. Rəhman Hacıyev, Rəhmanın qapı Verdiyev. Rəhmi Murad Bəyli. Kamal. Kamal Qurbanov. Ayrton! 2-1! 1-2 meydana doldu. Ayrton nəhayət ki gol vurdu. Gol, gol, gol Ayrton! Bəli. Bax, indi 2-1. 16 dəqiqə artıq vaxt qalır maçın sonuna. 90 dəqiqə. Sonra 1-2-də bu gol lazım idi. Bu gol lazım idi. Son 14 dəqiqədə gərgin, maraqlı oyun izləməyimiz üçün məni belə deməyim, sizə yanlış fikirlərimin yanlış olduğunu göstərdi. Bu golla müəyyən mənada. Kəşkə bu gollar olsun insana yəni. Təbii, razıyam. Son 14 dəqiqə çox maraqlı olacaq hörmətli tamaşaçılar.